Məmməzlərim, bugünkü videoda mən sizə əsil ət içliyi necə hazırlanmalıdır, mən sizə göstərəcəm. Və bu ət içliyi əsasən çududa, blinçikdə və piraşkidə istifadə olunur. Buyurun, prosesə baxın. Ətin içliyin hazırlamaqdan ötəri bizə lazım olan ərzaqlar. Tikə mal əti 1 kilo, 300 qram soğan, yəni 2 orta baş soğan, 150 qram qarğıdalı yağı, duz, istiot. Əti doğradım və mən əti 4 saat soyuq suda saxlayacağım ki, ətin canında nə qədər qan var, hamısı çıxsın. Siz belə eləsəz, ət içliyi çox qəşə açıq rəngdə olacaq. Və beləliklə, ət soyuq suyun içində 4 saat qalacaq ki, ətin canında nə qədər qan var, hamısı çıxsın. 4 saat keçdi. Baxın, görün nə qədər qan çıxıb ətdən. Və mən indi əti təmiz yuyub qoyacağım bişməyə. Əti təmiz yudum. Təmiz suyu çəkiləndən sonra bir qazanda, bax bu vəziyyətdə ət hazır olana qədər bişəcək. Ət bişənə qədər soğanı da xırda-xırda doğradım. Ət bişib hazırdır və ətin soğanın mən indi qəşəcənə qızardacam. Mən bugün əsil ət içliyi hazırlayıram və ət içliyi hazırlayanda mən qarğıdalı yağını daha münasib bilirəm. Onda piraşkinin içində, çudunun içində, blinçikin içində bu içli çox rahat olur. Soğan artıq hazırdır. Bişmiş əti əlavə edirəm soğanın içinə. Əlavə edirəm duz. Əlavə edirəm qara istiot. Və bu cürnə bir 5-10 dəqiqə bir yerdə qovururam. Və inanın ki, bizim içliyimiz çox mühtəşəm olacaq. Dəfələrlə məndən maraqlanırsınız, içliyi necə hazırlanır, buyurun, mən sizə bunu bugün nümayiş eləyirəm. Və bir daha təkrar eləyirəm, bugün mən siz üçün, blinçik üçün, çudu üçün olan ət içliyi hazırlayıram. Mən sizə bir məsləhət verim, çalışın soğanı çox yandırmayın, baxın görün, ətlə bir yerdə soğan qovrulanda, İstədiyimiz görünüşü, istədiyimiz hala gəlib çıxacaq. Artıq ət hazırdır, mən tavanı çəkirəm kənara. Təmiz ət soyandan sonra mən bunu ət maşınına çəkəcəm. Ət içliyi hazırdır. Bir dənə buna baxın, görün. Dənəş-dənəş, dənəvər. Əks halda sizin içliyiniz yağlı olsa, siz içliyi blinçikin, ya piraşkinin, ya çudunun içində dolduranda çox xoşa gəlməyən dad ola bilər, hətta ürəyinizdə vura bilər. Əsil ət içliyi necə hazırlanmalıdır? Mən bugün sizə göstərdim. Nəticə, bax, belə quru, dənəvə bir içli olmalıdır. Təsvir eləyin, bol soğanlı, duz, istiot və bu cür içli ilə hazırlanan blinçik, istər çudu, istər piraşki, çox və çox ləzzətli və mühtəşəm olur. Mənim əzizlərim, nəhayət mən bugün siz üçün ətin içliyin hazırlanma prosesini göstərdim və mənim Elmira Qadirova YouTube kanalına abunə olursunuz. Başqa-başqa gözəl reseplərdən tanış olursunuz və like eləməyə unutmayın. Sağ olun, sizlərə nuş olsun.